Qarabağa zəfər marşrutları təşkil olunacaq. Dövlət Turizm Agentliyinin zəfər marşrutları konsepsiyası çərçivəsində nəzərdə tutulan marşrutların mərhələli şəkildə Şuşa, Hadrut, Füzuli, Suqovşan, Şərqi Zəngəzur bölgələri ümumilikdə bütün Qarabağ regionunu əhatə edəcəyi bildirilir. İşğaldan azad edilmiş ərazilərə 2025-ci ilə qədər 1 milyona yaxın yerli və xarici turistin səfər edəcəyi planlaşdırılır. Qarabağın milli və təhlükəsiz turizm zonası kimi tanıdılmasına nail olmaq üçün sözü gedən uzun müddətli strategiya üzərində hazırlıq prosesi davam etdirilir. Vurulmuş zərərin göstərilməsi, eyni zamanda ilkin olaraq məhdudiyyətlər aradan qaldırıldıqdan sonra insanların səfərləri zamanı hansı ərazilər insanlar üçün maraqlı ola bilərsə, biz o əraziləri üzrə müəyyən bir marşrutlar hazırlamışdı. Bunlar yolumuz Qarabağa konsepsiyası çərçivəsində formalaşdırılmışdı. Ərazilərə yenidən səfər edən insanların bura vurulmuş zərəri göstərmək üçün, həm də dünyaya göstərmək üçün ki, burada hansı bir səviyyədə deməli dağıntılara məruz qalmışdır.